Naftalan sakinlərinin səhhəti yoxlanılır. Artıq 3400 nəfər tibbi müayinədən keçirilib, onlardan 457-si ambulator, 31-i isə stasionar müalicəyə cəlb edilib. İcbari dispanserizasiya zamanı təhlükəli və yoluxucu xəstəliklər aşkar edilməyib. Naftalanda tibbi aksiya şəhər xəstəxanasında təşkil edilib. Yoxlamalar qrafika uyğun olaraq səhiyyə ocağının müxtəlif şöbələrində ixtisaslı həkimlər tərəfindən aparılır. Artıq şəhərdəki 3 yaşayış məntəqəsində yaşayan əhali tibbi müayinəyə cəlb edilib. Yataq xəstələri və əlillər də profilaktik tədbirlərdən kənarda qalmır. Həkim briqadaları səyyar qaydada evlərə gedərək yoxlamalar aparırlar. Tibbi müayinələr may ayının 15-nə qədər davam edəcək. Tibbi müayinə ilə əlaqədar özümü gəlib bu xəstəxanada yoxlatmaq istədim. Və müəyyən olundu ki, mənim heç xəbərim olmur. Düzdür, bir balaca ağrılarım olurdu. 12 barmaq parçamda kiçik yaralar olub. O haqda mənə həkimlər məsləhət gördü, müalicə yazdılar. Allah qoysa, bundan sonra da müalicəmi götürəcəm. Yüksək səviyyədə biz xəstələri qarşıladılar. Təzyiqimin aşağı olduğu aşkarlandı. Həkimlərin məsləhətini aldım.